Salam dəyərli izləyicilərimiz, bu gün sizləri Xırdalan şəhərindən salamlayırıq. Xırdalan şəhərində 3 mərtəbəli, 6 qarajlı, 6 otaqlı, kupçalı həyət evi təklifim var sizlərə. Evimiz Xırdalan şəhərində mərkəzə yaxın bir məsafədə yerləşir. 2 və 9 nömrəli məktəblərə 8-9 dəqiqəlik məsafədədir. Küçəsi enlidir, asfaltdır, mərkəzləşdirilmiş kanalizasiya sistemi, qaz, su, işıq daimidir. Evimiz 120 min manata təklif olunur. Real müştəriyə qiymətdə razılıq olacaq. Evimizlə daha yaxından tanış olaq. İşte bu oldu. Burada yerləşir evimizin qarajı. Geniş qarajı var. Burada girişdə belə bir mətbəx, qonaq otağı, studiya şəklində nəzərdə tutulub. Döşəməsi istipoldan ibarətdir. Burada yerləşir ikinci mərtəbənin dəhlizi. İkinci mərtəbədə yerləşir bir qonaq otağı, mətbəx, yataq otağı, daha bir də sanitar qovşağı. Ətraflı tanış olaq. Yataq otağı ilə tanış olduq. Burada yerləşir qonaq otağı. Geniş qonaq otağı var. Evimizdə son təmir tamamlanma işləri gedir və tam təmirli təhvil veriləcək. Burada yerləşir sanitar qovşağı. İkinci mərtəbə sanitar qovşağı. Otağın birinin qapısı bağlı olduğundan çəkib təqdim edə bilmirik. Üçüncü mərtəbənin dəhlizi üçüncü mərtəbədə yerləşir. Üç yataq otağı, sanitar qovşağı. Ətraflı tanış olaq. Kombi xətləri çəkilib, radiatorlarla aparatın quraşdırılması qalıb. Qeyd etdiyim kimi son təmir tamamlanma işləri gedir və tam təmirli təhvil veriləcək. Sənədi kupçadır. 120 min manata təklif olunur. Real müştəriyə qiymətdə razılıq olacaq. Evimiz 6 otaqlıdır. Burada isə sonuncu yataq otağı yerləşir. Və üçüncü mərtəbənin sanitar qovşağı.